23. ders. Şairler Sultanı. Məhəmməd Füzuli Azərbaycan xalqının dünya mədəniyyətinə bəxş etdiyi ən böyük şairlərdən biridir. O, 1494-1556-cı illərdə yaşamış, Kərbəlada, Bağdatda təhsil almışdı. Bir müddət Azərbaycan Səfəvilər dövlətinin tərkibində olan Bağdat və Kərbəla şəhərləri müsəlman dünyasının elm mərkəzlərindən hesab olunurdu. Füzuli Bəngübadə poemasını Şah İsmail Xətaiyə həsr etmişdi. O, Azərbaycan dilində gözəl şeirlər yazmışdı. Füzuli həm də böyük alim idi. Dəqiq elmləri, ilahiyyatı və fəlsəfəni dərindən öyrənmişdi. Bir ingilis alimi onu şərqdən doğan günəşə bənzətmişdi. Füzuli əsərlərini 3 dildə, Azərbaycan, Ərəb və Fars dillərində yazmışdı. Onun əsərləri yalnız Azərbaycanın deyil, bütün şərq ədəbiyyatının inciləri hesab olunur. Şairin yaradıcılığı digər türk xalqlarının ədəbiyyatına da böyük təsir göstərmiş, ədəbi məktəb yaratmışdı. Müasirləri onu Şairlər Sultanı adlandırırdılar. Onun əsərləri dünyanın bir çox xalqlarının dilinə tərcümə olunmuşdu. Osmanlı hökmdarı Sultan Süleyman şərqə yürüşləri zamanı Bağdadı ələ keçirir. Bu zaman Sultanla görüşən şair Leyli və Məcnun poemasını ona təqdim etmişdi. Dövrünün böyük hökmdarlarından olan Sultan Süleyman şairə ayda 9 axça, gümüş pul məbləğində təqaüd də ayırmışdı. Bu məbləği ala bilməyən şair şikayətnamə əsərini yazır. Bu əsərdə o, salam verdim rüşvət deyil deyə almadılar yazaraq, məmurların süründürməçiliyi, rüşvət oğurluğunu tənqid etmişdi. Meyvələrin söhbəti əsərində saray adamlarının lovğalığından, onların bir-biri ilə çəkişməsindən danışan şair bu didişmənin dövlətin dağılmasına gətirib çıxaracağını göstərir. Füzuli öz əsərlərində təlim-tərbiyə haqqında qiymətli fikirlər irəli sürür. Savadlı olmadan xoşbəxt yaşamaq olmaz. Elmli insan cəmiyyətə daha böyük fayda verə bilər. O, təhsilə xüsusi fikir verməsini tələb edirdi. Hesab edirdi ki, ibtidai təhsil dövründə şagirdlər savadlı yazmağa, yaxşı nitq mədəniyyətinə və müvafiq bacarıqlara yiyələnməlidir. Füzuliyə görə elmin yolu daş kəsəklidir və ona sahib olmaq üçün səy göstərmək, çalışmaq lazımdır. Elm nadan əllərə düşməməlidir. Onun nəticəsindən insanlar bəhrələnməlidir. Füzuli Sağlamlıq və Xəstəlik əsərində sağlamlığın qorunmasına, sülhün, asayişin qorunması kimi baxır. Sağlamlığın xəstəliklə mübarizəsini təsvir edən şair, sağlamlığın xəstəlik üzərində qələbəsini xeyirxahlığın, insanpərvərliyin, həyatın qələbəsi kimi qiymətləndirir. Doğrudan da insanın sağlamlığının əsas şərtlərindən biri onun xeyirxahlığıdır. Füzuli ayrı-ayrı hökmdarlara, hakimlərə, sərkərdələrə şeirlər yazmışdır. Şair bu əsərlərində onları ədalətli olmağa çağırmış, düzlüyə, dövrün hadisələrinə açıq gözlə baxmağa dəvət etmişdir. O, həyatın mənfi hallarının dövrün hökmdarlarının xarakteri ilə bağlı olduğunu yazırdı. Füzuli ədalətli hökmdar arzusu ilə yaşamışdı. Füzulinin əsərləri musiqimizin də inkişafına böyük təsir etmişdi. Onun qəzəlləri muğam sənətimizin inkişafına güclü təkan vermişdir. Məşhur bəstəkarlarımız şairin əsərlərinə musiqi yazmışlar. Dahi şair indiki İraqın Kərbəla şəhərində dəfn olunmuşdur. Onun adına ölkəmizdə şəhər, meydanlar, küçələr, bağlar və sairlər var. Bakının mərkəzində Füzuliyə əzəmətli abidə ucaldılmışdır. Şairin 500 illik yubileyi Azərbaycanda bir çox türk dövlətlərində, ümumiyyətlə dünya miqyasında onun sənətinə böyük məhəbbətlə qeyd olunmuşdur. Məhəmməd Füzuli vətənimizə şöhrət gətirən, xalqımızın adını daim uca saxlayan dahi şairimizdir. Onun yaradıcılığı dünya ədəbiyyatının inkişafına güclü təsir göstərmişdir.